O günler zamanın izinde kaldı. Gümanım elvida sözünde kaldı. Acı hatırədi, ötən xəyaldı. Daha bir sevginin nəyin gözləyim. Cığırın ot basmış tənha bir dağam. Təkcə külü qalmış sönən ocağam. Elə damla damla undacağam. Daha bir sevginin nəyin gözləyim. Qışdan sonra qalıb durnalar köçüb. Ürəyim həsətin suyundan içib. Saçlarım ağarıb, yaşım da keçib. Daha bu sevginin nəyin gözləyim. Hələ qısasını alacaq ürək. Hələ çox nəğmələr çalacaq ürək. Gözümü yollardan çəkin mən gərək. Daha bu sevginin nəyin gözləyim. Nağıl deyil, uyuyaq, yataq deyirlər. Şirin yuxulara bataq deyirlər. Körpələr yürüb ata deyirlər. Daha bu sevginin nəyin gözləyim. Körpələr yürüb ata deyirlər. Daha bu sevginin nəyin gözləyim. Daha bu sevginin nəyin gözləyim.